Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala Resulina Muhammedin ve ala alihi ve sahbihi ecmain. Əmmə bə'd. İlk növbədə dəyərli qardaşlar, xoş gəlmisiniz Mədinə şəhərinə. Elhamdülillah, Allah müvəffəq edib. Və Allahdan istəyirəm ki, Allah subhanahu wa ta'ala məqbul ibadətlər nəsib etsin. Və danışmamışdan əvvəl sələflərimizin dəyərli kəlməsi var, onu xatırlatmaq istərdim. Abdullah ibn Mübarək rahiməhullah məclisdə olarkən Abdullah ibn Mübarəkə sual verirlər. Həmin olduğu məclisdə də Sufyan ibn Uyeyna rahiməhullah sələflərin böyük imamlarındandır bu iki şəxsiyyət. Sual verirlər, Abdullah ibn Mübarək rahiməhullah söyləyir ki, o məclisdə ki, böyüklər var, orada bizim danışmamız qadağan olunub. Yəni, məclisdə böyük varsa. Əlhəmdülillah, bizim məclisimizdə də ağsaqqalımız var, böyüklərimiz var. Lakin onlar özləri icazə verdilər, icazə aldıq, əlhəmdülillah. Və beləcə istərdik ki, nəsiyyət istənilir və istərdik ki, Allahın kəlamını xatırladaq. Barakallahu fikum. Allah sizdən razı olsun da. Dəyərli qardaşlarım, əlhamdülillah, artıq Ramazan ayı bitmişdir. Ramazan ayı bitmişdir. Biz hal-hazırda Şəvval ayındayıq. Hansı ki, günlər var idi ki, biz deyirdik ki, bir həftə qalıb, 10 gün qalıb Ramazana. Əlhamdülillah, az qaldı. Gün sayırdıq, statuslarda günlər paylaşılırdı. Hamı sevinirdi. Bir fikirləşəyin, sanki dünənlərin paylaşmışıq. Qısa bir zaman içində Ramazan da gəldi, Ramazan da getdi. Bu aydan kim qazandı, qazandıdır. Kim bu aydan qazandı, qazandıdır. Artıq Ramazan ayı çıxıb. Və çox böyük bir əzəmətli ay və böyük bir əcri olan əməllər, hansı ki bu ayda olunub, onlar da getdi. Hansı ki sırf Ramazanda edirdik. Misal Qədr gecəsi. Yəni arzu edirdik Rəbbimizdən ki, Allah Subhanahu bizə o gecəyə yetişdirsin. Gecələrimizi oyaq keçirirdik, zikirlə keçirirdik. Dua edirdik ki, ya Rabbi, Qədr gecəsinə yetişək. O getdi o gecə. Və nə qədər qardaşlarımız oldu ki, qardaşlar, keçən Ramazan bizimlə bərabər idilər. Bu Ramazan artıq biz onları öz safımızda, təravih namazlarımızda görmədik. Nə qədər müsəlman qardaş bacılarımız oldu. Allah Subhanahu bizə nəsib etdi. Biz yenə bu Ramazanda saflarda olduq. Ancaq kimlər necə oldu? Məsələ odur. Bu safda, bu Ramazanda sən Ramazanı haqqı ilə keçirdin, yoxsa yox? Yəni, hər kəs öz nəfsini bilir. Artıq hər kəs qayıtmalıdır öz nəfsinə. Bax ki, fikir verginən nə qədər adamlar oldu ki, Ramazan qutardı, adam hələ namaza başlamadı. Ramazan bitdi, 30 gün getdi, adamın bu qədər oruç tutanları gördü, namaz qılanları, təravihə gedənləri yenə oruca başlamadı. Yenə oruç tutmadı. Yəni, hansı ki, şeytanların zəncirləndiyi bir ayda. Yəni, ona o təsir eləmədi. Allah qorusun. Ancaq, qardaşlar, bilmək lazımdır ki, Ramazan getdi, ancaq ömür var. Möhlət diyarındasan. Yəni, o demək deyil, Ramazan bitdi, sənin əməlin artıq dayandı. Hə, qardaş, keçə bilər rahat ora. Artıq sənin əməlin dayandı. Elə şey yoxdur. Allah sənə yenə möhlət verib. Yenə nəfəs alırsansa, əlhamdülillah, giz deyil. Rəbbin sənə möhlət verib, tövbə eləcinə. Nə qədər ki, möhlət diyarındasan. Yaxşı olar ki, Şeyx Abbad, Abdülmuhsin Əl-Abbad, Hafizahullahın, Əhl-i Sünnənin böyük alimlərindəndir. Allah onun ömrünə bərəkət versin, Allah onu qorusun şeyximizi. Onun sözünü xatırladım. Şeyx Abbad gözəl bir kəlmə deyir. Söyləyir ki, şeyx, halal olan yeməkdir, içməkdir, hansı ki Allah halal eləyib və bəzi şeylər var, Allah halal eləyib. Onlarla
haramları Allah Subhanahu Ramazan günlərində haram elədi. Hansı ki halaldır. Amma Ramazanda Allah onları haram elədi, çəkindirdi yəni ki, oruclu olduğun halda su içməyəcəksən. Amma hökm nədir? Halaldır su içmək. Yəni yemək yeməyəcəksən, ancaq halaldır. Həmçinin də haramlar da haram oldu. Hər ikisi Ramazanda. Şeyx buyurur ki, Ramazan bitdi. Ancaq haramlardan çəkinmək bitmədi. Ta ölüm sənə gələnə kimi sən haramlardan çəkinəcəksən. Ramazan bitdi, o demək deyil ki, bütün ibadətlər, hər gün Quran oxumaq, gecə namazları. Necə ki, Ramazan sənin üçün təlimdir. Təlim idi. Səni alışdırdı Quran oxumağa, hər gün Quran oxumağa, hər gün Musafa açmağa səni alışdırdı. Hər gün gecə namazları qılmağa, təravih gecə namazıdır. Qiyam-ül leylləri qalxmağa, qılmağa səni alışdırdı. Sübh namazından vaxtından tez durmağa, sahura dururdu, səni alışdırdı. Bunlar hamısı səndə bir, belə deyək, məşq idi. Ki, artıq Ramazan bitdi, sən ən azı o halın üzərində davam edəcəksən. Və bu da o əməlin qəbul olmasının göstəricisidir. Lakin o şəxslər ki, artıq Ramazan onun üçün gəldi və getdi, yəni bu aydan heç bir payı olmadı, Allah qorusun, Allah onu da bizləri də bağışlasın. Necə ki, İbn Rəcəb Rahimallah buyurur ki, ey asi olan kəs, Allahın rəhmətindən ümidini üzmə. Allahın rəhmətindən ümidini üzmə, Allahdan bağışlanma istə. Və bilməlidir ki, tövbə qapısı ölüm qarqara anına kimi, can boğaza yetişənə kimi açıqdır. Artıq həmin anda tövbə qəbul olunmayacaq. Qiyamətin qopduğunu biləcək, həmin anda tövbə edəcəklər. Necə ki, hədisdə gəlib. Amma ancaq Allah qəbul etməyəcək. Qiyamət qopanda. Yəni, o macal olmayacaq. Amma hal-hazırda sən möhlət diyarındasan. Tövbə etkinə, Ramazan bitdi, düzəltmədin, Allah sənə möhlət verib. Canını almayıb, tövbə etkinə. Allah subhanahu wa ta'ala buyurur ki, وَأَنِيبُوا إِلَى رَبِّكُمْ وَأَسْلِمُوا لَهُ. İnəbə, ümumən qardaşlar, inəbə ibadətin növlərindəndir. İnəbə və tövbə ikisi eyni mənadadır. Yəni, Allaha tövbə etmək, dönmək deməkdir. Lakin, necə Şeyx Fəvzan Hafizallah buyurur ki, inəbə tövbədən daha xasdır mənası. Çünki Şeyx deyir ki, insan elə olur, tövbə edir, lakin rücusu ilallah, Allaha dönməyi deyə zəif olur. Özünü düzəltmir daha da, ibadətlərində irəliləmir deyir. Dönüşü Rəbbinə zəif olur. İnəbəsi zəif olur. Amma inəbə olanda insan tövbə edir və dönür Rəbbinə ki, mən bax, Ramazan bitdi, mən Quran öyrənə bilmədiyim, oxumaq hələ də bilmirəm. Tövbə edir. Daha da dönür Rəbbinə, Quranı öyrənir. Bax, dönüş odur. Özün düzəldir. Sadəcə tövbə edirəm, belə olmur. Və öz əməllərini düzəldir. Bax, bu inəbədir. Və Rəbbimiz də dəlil inəbiyə, dəlil nədir? Quran-ı Kərimdə Zümər surəsi 54-cü ayədə وَأَنِيبُوا إِلَى رَبِّكُمْ Rəbbinizə tərəf dönün və əslimu ləh və ona təslim olun. Tək dönmək kifayət eləmir. Allahın əmrlərinə də təslim olmalısan. Boyun əyməlisən. Və həmçinin bilməlisən ki, Allah subhanahu wa ta'ala öz peyğəmbərinə buyurub ki, insanlara denən, qul. Allah subhanahu buyurur ki, qul, ya ibadiyəl-ləzīnə əsrafu alə ənfusihim, la təqanətu min rəhmətilləh. De, ey özlərinə qarşı həddə aşmış qullarım, la təqanətu min rəhmətilləh. Allahın rəhmətindən ümidinizi üzməyin. Allah subhanahu wa ta'ala görün hansı ayəni indirir və Peyğəmbər sallallahu aleyhi və səlləmə əmr edir. Deyir ki, qul, decinə, ey özlərinə qarşı həddə aşmış qullarım. La təqnətu min rəhmətilləh. Allahın rəhmətindən ümidinizi üzməyin. İnnallaha yaghfiru zunubə cəmiən. Heç şübhəsiz ki, Allah bütün günahları bağışlayandır. İnnehu huvel gafurur rahim. Həqiqətən Allah qafurur, bağışlayandır, rahimdir. Yəni Allah Subhanahu taala o ki günah ediblər,
Ramazan çıxdı, düzəlmədi. Yenə də sənin üçün Rəbbimiz o tövbə qapısını açıq saxlayıb. Ki, ey özlərinə qarşı, öz nəfslərinə qarşı hədlərini aşanlar, Allahın rəhmətinə ümidini üzmə. Tövbə elə günə. Və ənibu və əslimu. Tövbə et, Rəbbinə dön və əslimu, təslim ol. Onun əmrlərinə boyun əyginə. Nə əmr edib, yerinə yetir. Nə qadağan edib, çəkin günə. Bu həm o qardaşlaradır, bu tövsiyəmiz, həm də özümüzə aiddir. Və həmçinin, necə ki, Əli radiyallahu anhu İbn Rəcəb rahimehullah gətirir ki, Ramazandan haqqı ilə yerinə yetirmiş halda çıxanları deyərdi ki, müjdələr olsun sizə. Müjdələr olsun sizə. Həmçinin o qardaşlar ki, haqqı ilə keçirdilər, gündüzləri Quran-Kərim oxudular, xeyir əməllər elədilər, sədəqə verdilər, hər bir xeyir əməlləri yerinə yetirdilər. Gecələri təravihdə oldular, namazları məscidlərində oldular, qiyam-ı leyldə oldular, elm öyrəndilər. O kəslər hansı ki, sevinməlidirlər. Necə ki, Əli radiyallahu anh onları müjdələyərdi ki, sizə müjdələr olsun. Lakin, nəzərinizə çatdırmaq istədiyim mühüm məsələ, insan daima narahat olmalıdır öz halı ilə. Necə ki, Şeyx Rabi Hafizahullah buyurur ki, mömin daima qorxmalıdır halının dəyişəcəyindən. Daima qorxu içində olmalıdır ki, halım dəyişə bilər, imanım zəifləyə bilər. Necə ki, qardaş zikr elədiyi kimi, yəni insan halı dəyişəcək. Səhər gecə yatacaq, səhər başqa cür ayılacaq, səhər bir halda olacaq, axşam bir halda olacaq. Mömin daima qorxu içində olmalıdır ki, halı dəyişə bilər. Və beləcə həmin ibadətləri edən qardaşım, sən də qorxmalısan ki, Rəbbin səndən o ibadətləri qəbul edib, yoxsa yox. Bax ki, İbn Rəcəb rahimehullah buyurur ki, salih sələflər öz ibadətlərini tamamlayardılar. Kamil etməyə çalışardılar. Kamil yerinə yetirməyə çalışardılar salih sələflər. Və əməllərinin qəbul olunmasından ötürü də çalışardılar ki, Rəbbimiz nə edək ki, bu əməli bizdən qəbul etsin, ixlas edərdilər əməllərini. Lakin, nə deyir İbn Rəcəb rahimehullah? Lakin qorxardılar ki, Allah onların əməllərin rədd edər, qəbul etməz. Onların halı belə idi, qardaşlar. Hətta ey ibadətlə keçirən Ramazanı, ey günlərin salih əməllərlə keçirən, gecələrin qiyamla, dualarla keçirən qardaşım, heç də səndə arxayınlıq yaranmasın. Yəni, elə bilmə, qəbul oldu. Bəli, Rəbbimiz haqqında gözəl zəndik. O zəndik ki, Rəbbimiz əməllərimizi inşallah qəbul edəcək. Rəbbimiz bizi daha sevir, bizdən çox sevir. Amma sən salih sələflər necədir, sən də onlar kimi olmazsın. Hətta nə deyir sələflər? Hətta saçları necə qaşıyırlar, biz də deyir, elə qaşıyardıq saçlarımızı. Yəni, onlar necədir, sən də elə olmalısan. Onlar necə idi? Qorxurdular. Allah qəbul etməz. Sən də qorxmalısan. Arxayınlıq olmamalıdır. Kimsə az oxuyana üstdən aşağı baxmamalısan. Kimsə olub günahla keçirib, təhqir etməməlisən onu. Əksinə, dəvət elə. İndi tutmadı, qılmadı namazdan. Cahildir də. Niyə? Təhqir edib məhv edəcəksən? Xeyr, qardaş. Əksinə, gözəl şəkildə, gözəl üslubla ona dəvət etməyə bacarırsansa, dəvət edəcəksən. Əks halda susacaqsın, dilini qoruyacaqsan. Əziyyət verməyəcəksən insanlara. Və həmçinin İbn Rəcəb rahimehullah bu sözü gətirir, deyir ki, onlar salih sələflər qorxardılar ki, Allah onların əməllərini qəbul edib yoxsa yox. Onların deyir halı ayədə keçən kimidir. وَالَّذ۪ينَ يُؤْتُونَ مَا آتَوْا وَقُلُوبُهُمْ وَجِلَةً اَنَّهُمْ اِلَى رَبِّهِمْ رَاجِعُونَ. Onlar deyir, Allah Subhanahu nə buyurur ayədə? Onlar deyir, yerinə yetirməli olduqları əməlləri, hansı ki yerinə yetirməlidirlər o əməlləri, namazdır, oruzdur, salih əməllərdir, Quran oxumağıdır. Onlar yerinə yetirməli olduqları əməlləri qorxa-qorxa yerinə yetirərlər. وَجِلَةً قُلُوبُهُمْ. Qəlbləri qorxu içində. Niyə? İbn Rəcəb rahimehullah deyir ki, qorxardılar ki, əməlləri qəbul olub yoxsa olmayıb. Əmin deyirdilər. Yerinə yetirərdilər və qorxaraq Rəbbinə yalvarır, ya Rabbi,
Qəbul et bu salih əməllərimizi. Yəni bizdə o arxayınlıq hardan olmalıdır? Olmamalıdır. İbadət eləmirsən, gözəl şəkildə yerinə yetirmirsən Ramazanı, əlhamdülillah. İnşallah ki, Rəbbin qəbul edib. Lakin arxayınlıq olmamalıdır. Əli radiyallahu anhu buyurur ki, əməl etməkdən daha çox həmin əməlin qəbul olunmasına narahat ol günah. Bu Əli radiyallahu anhunun sözdür. Lətayifül Maarifdə İbn Rəcəb rahimehullah gətirir. Əməl etməkdən daha çox onun qəbul olunmasına narahat ol. Yəni elə yerinə yetir ki, ixlaslı olsun yəni. Allah onu səndən qəbul etsin. Elə əməli etməklə iş bitmir yəni. Bunun səndən qəbul olunması var, əsas hissəsi. Qəbul olacaq, yoxsa olmayacaq. Ayədə necə keçir? Qiyamət günü dağlar boyda əməllərlə gələcəklər. Dağlar boyda. Qardaşlar, Allah Subhanahu toz halına salacaq. Qəbul etməyəcək. Yəni Allah qorusun. Biz bilmirik axı bizim də əməlimiz orada var, yoxdur. Allah qorusun. Yəni arxayınlıq olmamalıdır. Hətta gözəl şəkildə ibadətlərini yerinə yetirən, Ramazandan gözəl çıxan qardaşım. Səndə rahatlıq yaranmamalıdır. Fədal İbn Ubeyd rahimehullah, həmçinin İbn Rəcəb rahimehullah gətirir ki, söyləyir ki, mənim üçün bilsəm ki, Allah bir xardal dənəsi boyda əməlimi qəbul edib, bu mənim üçün deyir, dünyada hər bir şeydən sevimli olardı. Hər bir şeydən sevimli olardı. Məgər deyir, bilmirsən Allah Subhanahu taalanın bu ayəsini? İnnəmə yetəqabbəlullah minəl muttəqin. Allah Subhanahu deyir ki, Allah ancaq müttəqilərdən qəbul edər. Fikir ver. Sələflər necə başa düşərdilər? Ayəni necə şərh edərdilər? Baxçına, Allah ancaq müttəqilərdən qəbul edər. Mən deyir, bilmirəm. Əgər bilsən bir xardal boyda qəbul olub, bu mənə dünya və onun içindəkilərdən sevimli olardı. Həmçinin İbn Dinar rahimehullah buyurur ki, əməlin qəbul olunmayacağı qorxusu əməlin özünün yerinə yetirməkdən daha çətindir deyir. O qorxu deyir, əməli yerinə yetirməkdən daha çətindir. Bilmirəm Allah qəbul edir, yoxsa yox. Allah qəbul edəcək, yoxsa yox. Abdüləziz həmçinin İbn Ravad sələflərdən rahimehullah öz zamanında olan sələflərin halından gətirir. Öz zamanında. Abdüləziz İbn Ravad rahimehullah. O sələfləri görüb onların halından danışır. Deyir ki, onlar deyir, salih əməlləri yerinə yetirərdilər. Lakin deyir, qorxurdular ki, Allah o əməlləri rədd edib. Qəbul etməyib. Ondan qorxurdular. Yəni, baxın bizim salih sələflərimizə, hansı ki özümüzü onlara bənzətməyə çalışırıq. Yəni, olmamalıdır qardaşım. Bizdə yəni o arxayınlıq olmamalıdır. Hər hansısa bir sədəqə verəndə, zəkat çıxaranda, yəni itirməməlisən özünü. Nəsə gəlməməlidir sənə. Yəni, Allah qorusun. Daima narahat olmalısan. Çıxartdın sədəqəni, etdin yaxşılığı, sənin sələfin necədirsə sən də elə. Qorxmalısan ki, ya Rabbi, məndən qəbul et. Allah görəsən məndən qəbul etdi, yoxsa etmədi. Bu qorxu daima sənə o duanı xatırladacaq ki, ya Rabbi qəbul et məndən. Sədəqə elədim, su çəkdim hansısa qardaşın qapısına. Ya Rabbi məndən qəbul et. Bilmirəm axı qəbul etdin, etmədin. Bax ki, qardaşlar. Huzeyfə İbn-i Yəmən radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləmin sirrini daşıyan sahabə. Vallahi çox əzəmətli qissədir. Çox əzəmətli. Yəni, bu qissə daima həyatımızda bir yer tutmalıdır. Yəni, sən heç vaxt xatırlayanda ayağın inşallah ki büdürəməz. Hansı əməl edəndə. Özündən razılıq gəlməz sənə. Gör, Allah Rəsulunun sirrini daşıyan sahabə Huzeyfə İbn-i Yəmən. Bilirik də, Peyğəmbər sallallahu aleyhi və səlləm münafiqlərin adların Huzeyfə radiyallahu anhuya vermişdi ki, ey Huzeyfə, falan kəs münafiqlərdir, bilginə. Ehtiyatda olsun deyənə münafiqlərin adlarını vermişdi. Ömər radiyallahu anh gəlir ki, namaz qılmağa gedəndə cənazə namazın Huzeyfəni çağırardı. Və yaxud ondan soruşardı, Huzeyfə gedərdisə deyirdi, hə, getdik. Çünki Huzeyfə radiyallahu anh sir daşıyırdı, heç kəsə demirdi. Orada olan münafiqlərin isimlərini. Fikir verin, qardaşlar. Peyğəmbər sallallahu aleyhi ve sellem sağlığında 10 nəfəri cənnətlə müjdəliyib.
Əbu Bəkr fil cənnə, Ömər fil cənnə, Osman fil cənnə, Talha fil cənnə, Əli fil cənnə. Əli radiyallahu anh sağlığında cənnətlə müjdəliyib. Ömər radiyallahu anh bilirdi ki, Allah Rəsulü onu cənnətlə müjdəliyib. Ömər fil cənnə, cənnətdədir. Bunu bildiyi halda, hansı ki, böyük bir əməllər olub da Ömər radiyallahu anh, bilirik, bu bizə gizli deyil. Yəni, İslam dininin yayılmasında dəhşət böyük bir əməlləri var Ömər radiyallahu anh'ın. Ömər radiyallahu anh gəlir Huzeyfə ibn Yəmənin yanına, söyləyir ki, ey Huzeyfə, səni Allaha and verirəm. Bax gör, Allah Rəsulunun münafiqlərin adları olan siyahıda mənim adım varmı, mən Ömərin? Subhanallah. Şeyxlər buyurur ki, Ömər, münafiqlərin siyasında olduğu, yəni siyahısı olan siyahıda adının olmasına qorxurdu. Sən, mən, nə haldayıq yəni? Nə baş verir bizdə yəni? Nə edirik yəni? Nə eləsək mümkün deyil. O Ömərin elədiyin, Əlinin radiyallahu anh'ın elədiyin, Həsənin, Hüseynin mümkün deyil onların etdiklərini edək. Qeyri-mümkün bir şeydir, qardaşlar. Ümmətun qad sələf. Onlar gəldilər, getdilər. Radiyallahu anhum və radu anh. Allah onlardan razıdır, onlar da Allahdan razıdır. Fikir verin hallarına. Sən deyə Allaha and verirəm. Bax gör Ömərin adı o münafiqlərin siyasında var. Hüzeyfə radiyallahu anh aralarında münaqişə olur. Ömər radiyallahu anh əl çəkmir. Hüzeyfə radiyallahu anh bacarmır sirri saxlamağa. Deyir ki, ey Ömər, sənin adın yoxdur siyahıda. Vallahi deyir, səndən sonra kim gəlsə adı verməyəcəm. Allah Rəsulunun sirri idi. Kim gəlsə adı verməyəcəm. Onun adı orada var, yoxsa yoxdur. Subhanallah, bizim sahabəmiz, sələflərimiz öz əməllərini qəbul olunub, olunmayıb ondan qorxardılar. Yəni biz niyə? Bizdən o arxainlik hardan yaranır? Məgər səni cənnətlə müjdələyən var? Yox da, ayəxi. Peyğəmbər vəhiy kəsilib. Peyğəmbər sallallahu əleyhi və səlləm vəfatı ilə vəhiy kəsilib. Daha Peyğəmbər gəlməyəcək qiyamət gününə kimi. Nə də sənə müjdələyən olmayacaq. Müjdələyən heç elə danışmadı. Heç özünü elə aparmadı. Və yekun olaraq demək istərdim ki, yaxşı, o əlamətlər varmı ki, və yaxud nəsə şəriətdə varmı ki, bilək ki, əməl, bax bu oruz bizdən qəbul olub, yoxsa yox. Ümrəyə gəlmişik, ümrə edəcəyik, o ümrə bizdən qəbul oldu, yoxsa yox. Həc bizdən qəbul oldu, yoxsa yox. Bu barədə şeyxlərimiz danışıblar. Necə ki, Şeyx Fövzan, Allah onu qorusun, buyurur ki, ona sual verirlər şeyxə ki, şeyx necə bilək ki, ümrə qəbuldur? Şeyx deyir ki, yəni müəyyən bir şey yoxdur ki, bax bunu görsən bil ki, ümrə qəbuldur. Ancaq əlamətlər var. İnsan ümrə edib qayıtdı, salih və yaxud hər hansısa bir salih əməl etdi. Misal deyək Ramazan orucu, misal deyək ümrə. O ibadətdən sonra səndə müsbətə doğru, yəni məruf əməllərə, xeyir əməllərə doğru səndə dəyişiklik baş veribsə və ümrədən əvvəlki ki, halın var, asiliklər, günahlar eləyirdin, onlar səndə artıq gedibsə, tövbə etmirsən, düzəlirsən, yaxşıya doğru getmirsən, əlhəmdülillah, şeyx deyir ki, bu o ümrənin qəbul olunmasının əlamətidir. Ki, yəni o ümrə qəbul olub. Eləcə də elə İbn Rəcəb rahimehullah buyurur ki, Ramazandan sonra oruç tutmağın Ramazan orucunun qəbul olunmasının əlamətidir. Qısaca qardaşlar, bunu demək istərdim. Barakallahu fikum. Burada bizim tələbə qardaşlarımız var, böyüklərimiz var. Allah sizlərdən razı olsun. Təşəkkür edirəm söz verdiyiniz üçün və yenə təşəkkür edirəm qonaq gəldiyiniz üçün. Əlhəmdülillah, elə şərəf olaraq kifayətdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, ümrə və həcc edənlər duyufur rəhmən, ər-rəhmənin qonaqlarıdır. Allahın qonaqları, əlhəmdülillah, Allah nəsib etdi, qonaqlarımız oldu. Allah sizdən razı olsun. Biz sizə təşəkkür edirik. Barakallahu fikum. Subhanakallahumma və bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfiruka və etûbü ileyk.